Salam gözəl balalar. Hər birinizi xoş gördük. Necəsiz? Ümid edirəm yaxşısınız. Gözəl balalar, bu gün dərsləyimiz 3-cü Azərbaycan dili dərsliyənin 3- oğlan mövzusudur. Gözəl balalar, sizə bir sual vermək istəyirəm. Tutaq ki, dərsdən dərsə öyrənməvsiz və ikiyə aldınız. Bilirsiniz ki, evə gətsəniz sizi danlayacaqlar. Bu halda nə edirsiniz? Yalan danışmaqdan başqa hansı çıxış yolunu axtarırsınız? Uşaqlar, əzbablar, hər bir halda insan gərək yalan danışmasın. Sözün düzünü demək lazımdır. Baxın, bu mətnimizə keçməzdən öncə bir kiçik bir mətni də sizə demək istəyirəm. Məni dinləyin, sonra keçərik üç oğlan mətnindən. Bax, böyülər sizə bəzi şeyləri qadağan edirlər. Bəs təklikdə siz qalanda Heç kim sizi görməndə həmin qadalıqlara əməl edirsizmi? Baxın, indi bir mətn deyəcəm sizə. Sinimizdən Murad adlı bir oğlan vardı. Hüseyn müəllim ona xüsusi münasibəti hiss olunurdu. Bir dəfə müəllim soruş müəllimdən soruşduq. Müəllim, niyə siz Muradı daha çox sevarsınız? Müəllim bir də tutarlı cavab verə bilmədi. Novruz bayramı ərafəsi idi. Hüseyn müəllim bizə axır çarşənbə günü belə tapşırıq verdi. Uşaqlar, bu gün hərəniz bir toyuq kəsərsiz. Amma elə yerdə kəsin ki, sizi heç kim görməsin. Səhəri gün dərsə gəldin məllim soruşdu: "Uşaqlar, toyuğu kəsdinizmi? Necə kəsdiniz? Görən oldumu?" Biri dedi ki, "Mən zirzəmdə kəsdim." O biri dedi, "Çardaqda kəsdim." Murad isə başını aşağı salıb günahkar kimi dilləndi. "Məllim, mən elə bir yerə tapa bilmədim. Toyuğu gizlin kəsdim." Hər yerdə Allah məni görürdü. Ona görə də mən toy kəsə bilmədim. Müəllim gülümsəyib dedi. Uşaqlar, indi bildinizmi mən Murad niyə görə çox istəyirəm? Uşaqlar, bax bu mətndən biz nə nəticəyə gəlirik? Gəlirik ki, insanın heç bir hərəkəti Allah və onun özü tərəfindən gizli qala bilməz. Gərək insan gərək ilk növbədə öz vicdanı qarşısında nə eləməli? Məsuliyyət daşımalı. Yəni biz nə iləsək də, ola bilər kimlərsa bizi görməsin, amma Allah bizi hər yanda görür. Bir də özümüzün vicdanı. Yəni özümüz e, vicdanımız qarşısında cavab verməliyik. Gəlin indi isə keçək üç oğlan. Görək bu üç oğlan nə eləyibdi. Üç oğlan meşəyə getmişdi. Toyunca gəzdilər, günün necə keçindiyindən xəbər tutmadılar. Evə qayıtmaq e, istəyəndə qorxuya düşdülər. Axı evdə onları danlayacaqdılar. Nədək? Evdə düzülə deyə, yoxsa bir şey uyduraq deyə fikirləşdilər. Mən deyəcəm ki, guya canavar bizə hücum etmişdi deyə birinci oğlan dilləndi. Onda atam sevinər ki, sağ-salamatam. Yəqin ki, bir söz deməz. Mən isə deyəcəm ki, babamla rastlaşdım. Ona görə də gecikdim. Atamla anam sevinər və məni danlamazdılar. Mən isə düzünü deyəcəm deyə üçüncü oğlan dinləndir. Doğru danışmaq həmişə asan olur. Ona görə ki, ona görə ki, uydurmaq lafım gəlmir. Onlar ayrıldılar. Birinci oğlan evə gəlib canavar haqqında uydurmasını tərciz söyləmişdi ki, meşəbəyi gəlib çıxdı o dedi. Sən nə danışırsan ay bala? Bizim meşədə canavar nə gədir? Atati xoruldu. Oğlunun gecikməsinə görə narahat olmuşca, yalan danışmasına görə iki qat kədəlləndi. İkinci oğlan babasının gördü, e, babasını gördüyünü tələsec söyləyib qutanmışdı ki, qapı açıldı, baba içəri girdi. Ananın şişinərdə olduğunu anladı. Oğlunun yalan danışdığını başa düşüb lap hirsləndi. Üçüncü oğlan evə gələn kimi ə günahın boynunu alıb üzr istədi. Atasını başını bulasa da onu onu bağışladı. Hər gözəl balalar, görürsüz? Nə cür vəziyyət olsa da insan nə etməlidir? Düzünü danışmalıdır. Yalan elə bir şeydir ki, yalan ayaqdır, amma yerimə uşaqlar. Gecə indi tapşırıqlarımıza, suallarımıza Birinci oğlan yalanını kim açdı? Meşəbəyi, düzdürmü? Meşəbəyi gəldi, onlarla söhbəti də çıxdı ki, aybala sən nə danışdın? bütün meşədə canavarına gədir. Bəs ikinci oğlanın onun yalanını kim açdı? Axo da demişdi, "Babam, babamınla rastlaşmışam." Amma babası gəldi, çıxdı söhbətində. Görsən, hər ikisinin üstün yalanın üstünə nə də açıldı. Hansı atalar sözü mətnin ideyasını ifadə edir? Yalansın ev yandı, heç kim inanmadı. Örtülü bazar dostluğu pozar. E, yalançının şahidi yanında olar. E, hə görəzəl balalar, yalançının şahidi yanında olar. Daha sonra mətnin birinci cümləsindəki aşağıdakımı e, dəyişdir və yeni mətni qur. Üç oğlan kompüterdə oyun oynamağa gəlmişdi. Yəni hadisələr əgər üç oğlan məsələsi üçün deyəlim ki, kompüterə oynamaya gəlib hadisələr necə baş verə bilər? Onlar e, kompüter oynamaq o qədər vaxtları qarışır ki, məsələn, deyim ki, məktəbə getməyi unutdur. Məktəbə getməyi unutdur. O gün orta səməndlər bunlar məktəbə getməlidirlər, sərsən gediblər kompüterə, məktəbə getməmişdən qabaq gediblər kompyutera. Orda vaxtı necə keçdiyini bilməyiblər, dərsə gecikiblər. E, bilmirlər ki, indi müəlliməyə gedəndə nə yalan danışsınlar ki niyə görə dərsə gecikdim? Məsələn hərəsi bir yalan uydurmağa başdır. Müəllim, mənim yolda gələndə yıxılmışdım, təzə evə geri qayıtdım, paltarlarımı dəyişib gəldim. Sonra ikincisi yalan uydura bilər ki, bəs mənim evdə bacım xəstələnmişdi, onun yanında qalmışdım. Bir isə doğru doğru deməyi üstün tuta bilərdi. Yəni bu şəkildə uşaqlar, davam edə bilərsiz mətnimi. Hə, gözəl balalar. Baxın, bir neçə atalar sözü deyə bilərik. Bax bu mətna aidd, düzdürmü? Belə mətnlərə aidd atalar sözü deyə bilərik. Yalançının evi yanında heç kim inanmadı. Yalançının şahidi yanında olar. Şirin yalandansa acı həqiqət yaxşıdır. Yalan ayaqdır, amma yerməz. Ən yaxşı viclik düzlüyütdür. Yalançının ipi ilə quyuya düşən quyda qalar. Yalanın axırı yoxdur. Yalanın ömrü az olar. Baxın, bəziləri bu mətnimizə uyğun gəlir, bəziləri isə mətnə uyğun gəlmir. Keçəy <coughs> növbəti tapşırığa. Üçüncü oğlan evə qayıtdan sonra atası ilə söhbətini səhnələşdirin. Yəni bunu artıq sinifdə şagird dostlarınızla edə bilərsiniz. Ə e, dialoq nədir? 2 və, e, və ya 1 neçə adam arasında gedən danışıq nədir? Dialoq adlanır. Uşaqlar, baxın, indi mən hal-hazırda danışıram. Bu nədir? Monoloqdur. Tək başıma danışıram. Heç kimlə ünsiyyətim yoxdur. Özüm tək başıma danışıram, monoloqdur. Amma iki adam qarşılıqlı ünsiyyət qurduqda bu olur nə? Dialoq. Məsələn, üstün mətnində uşağın uşaqla atasının söhbəti dialoqdur. E, gəlir orada məsəl meşəbəyi çıxır. O da orada da bir dialoq var. Aybala sən nə danışırsan? Yəni 2 və ya e, daha artıq şəxsin birlikdə danışması nə sayılır? Dialoq sayılır. Keçək dil qaydalarına. Uşaqlar, biz lüğətlərdən istifadə edirik, düzdür? Hansı lüğətləri tanıyırıq? Orfoqrafiya, ofepiya, bir də izahlı lüğət. Orfoqrafiya nədən bəhs edirdi? Sözün düzgün yazılışı. Bəs ofepiya? Sözün düzgün tələffüzü. İzahlı lüğətlərdə isə sözün düzgün Ə, mənalarını verilir. Verilir. Gəlin keçək indi burdakı sözlərə baxaq. Göy rəngdə sözlər verilibdi. Deyir ki, onu göy rəngdə verilmiş sözlə düzgün yazmaqla cümlələr dəftərinə köçür. Gəlin baxaq. Orda doğşan sözü. Doğşan sözü necə yazılmalıdır? Bax, orada sözlərin hamısından fikir versəz, o v birləşməsi, bir də ö v, v birləşməsidir. Baxın, bu cür tipli sözlərdə v samiti tələffüz zamanı, deməli, düşür və digər samit sait uzanır. Gəlin dolğa sözünə baxaq. Dovğa olmalı idi. Dovğa. Tələffüz zamanı dovğa, dovğa, dovğa olur dovğa. Sonra orada dovşan sözü var. Dovşan sözünə baxaq. Dov şan olmalıdı amma tələffüz zaman tələffüzünü yazıblar doğa yazıblar. Uzanma var. E, Orda göstərməyiblər o zaman amma uzanma var. Sonra lövbərini sözü. Lövbər sözü əslində burada nə olmalı idi? löv bəri bu şəkildə olmalı idi. Tələffüz zamanı bu sait samit düşür ə uzanır lövbərini sonra bir növrəsinə b ü növ rə si nə əslində necə yazılmalı buca şəkildə yazılmalı tələffüz zamanı b ü növ v nəy olur tələffüz zamanı düşür ə uzanır rəsinə İmla yazarkən ən çox etdiyim səhvlərdən biri bunlardır. Sonra töyləyə gözlə tələffüz formasını yazıbtdım. Əslində necə yazılmalıdır? tövləyə Amma orada deməli v neyliyib tələffüz zamanı düşübdü. təyə Bu şəkildə Gəlin deyir ki, tapşırıq getdi. Sözləri tamamlamaqla, yəni ü yoxsa i olduğunu necə deməliyik? Tapmalıyıq. Baxın. E, deməli, füzuli sözünə baxın. Tələffüz zamanı çox güman e, hər biriniz belə yazırsınız. Ən çox rastlaşdığım hamı füzulini belə yazır, füzuli. Əslində elə deyil. Füzuli sözü əslində füzulidə ü olmalıdı. Füzuli keçək müdür sözünə. Müdür sözündə isə tələffüz zamanı bəzi adamlar bucur yazır. Müdür. Əslində bu da doğru deyil. Əslində nə olmalıdır? Müdir i ilə olmalıdır. Keçək ümid sözünə. Ümid sözündə yazarkən tələffüz etdikləri kimi ümid ümid deyil, bu yanlışdır. Doğru ümid i ilə olmalıdır. Keçe mühim. Mühim deyirsiz, iyi deyirsiz. Ama bu doğru değil. Mühim olmalıdır. Bir deyge. Mühim olmalıdır. Üfük sözüne keçek. Üfük sözüne iyi yazsanız bu doğru değil. Üfük sözünde üfük. Ü ile olmalı. Üfük. mühit sözü. Mühitdə əgər siz ü yazsanız, mühit. Bu yanlışdır. Doğru mühit i ilə olmalıdır. Deməli sonra kifdə sözünə baxaq. Kifdə yox. Baxın, kifdə olmaz, i olmaz. Kifdə yox. Küftə ü ilə Gəlin ümkətdə baxaq görək bir daha. Hansında nə oldu? Füzulüdə ü oldu. Müdirdə i oldu. Ümiddə i oldu. Mühimdə ü oldu. Üfükdə ü oldu. Mühiddə ü oldu. Küftədə də ü oldu. İ demək ikidənəsində oldu. Müdir və ə, ümid sözlərində. Sonra bəzi sözlər var ki, məsələsi için deyil işin formasına yazın. Məsələn, Moskva sözü. Moskva deyirsiz. Moskva. Mən indi burada Moskvanı balaca ilə yazdım. Üzrlü sayın, Moskva. Əgər şəhər adı olduğu üçün, şəhər ölkə adları necə olmalıdı? Böyük nə yazılmalıdı. Bu onun tələffüz forması. Əslində necə olmalıdı? Moskva. Burda a olmalı deyil, o olmalıdır. Sonra bəzi sözlərdə yazışını səhv yazırsınız. Məsələn, həşərat sözündə. E, yazırsınız ki, e, həşərat a ilə yazsa mə həşərat olmalıdır. E, çalışın uşaqlar, hələlik əgər çətinlik çəkirsənsə sözlərin düzgün yazılışı barəsində e, Orfoqrafiya, Orfepe lüğətinə müraciət edin. Yəni bir zaman sonra artıq gözünüz öyrüşə çəkirsə, əslində söz necə yazılmalımdır? O ayə çev ə, çevir, onun ayə çevrilməsi tələffüz zamanı 2 sait yanaşı gələndə araya bir samitin tərəf zamanı girməsi və yaxud da 2 dənə saitin yanaşı gələkən birinin düşməsi, samitlərdə düşməsi. Yəni o hissələrə mütləq fikir verin. Yəni bəzi sözlərin yazılışı çətin olur. Bugünkü dərsimiz bu qədər əziz balalar hələlik